Ə, salam hamıya, salamlar hamıya. Bu gün biz sizinlə 3-cü sessiyamızdır artıq. Keçən dəfə də dediyimiz kimi ə, sizə biz hal-hazırda Yusuf müəllim yoxdur, düzdür? Ə, biz sizə ə, for dövrlərdən danışacağıq, wild dövrlərindən, wild dövrü, for dövrü və doal dövründən. Am indi heç dayamadan prezentasiya və ondan sonra koda başlamaq istəyirəm. E, prezentasiya dedikdə, yəni çox qısa e, slaydları nəzərdə tuturam. E, və gəlin vaxt itirmədən başlayaq. Və bütün ekranımı sizinlə paylaşıram. Biraz problem ola bilər. 3-cü e, hissədə biz C++ da dövrlərdən danışacağıq. E, əslində dövrlər nədir və nə üçün bizə lazımdır? A dövrlər bizə dövrə, yəni adından görsən olduğu kimi dövrü alqoritmləri tətbiq etmək üçün lazımdır. Dövrü alqoritmlər ən simple misal götürək. Ə, məsələn, fiziki bir hərəkət kimi yerin günəş ətrafında dövrü özü dövrü bir alqoritmdir. O ə, hər bir ə, belə də hər bir yerin əzəl xətt ətrafında dövrü belə ə, yəni özü dövrü bir alqoritmdir, fiziki olsa da və ya xud real həyatdan, yəni proqramlaşdırmada olar misallardan götürərək, məsələn, hər hansısa bir mağazanın müştərilərinin premium olub-olmadığını yoxlamaq üçün biz onların bir-bir akkauntlarını yoxlamalıyıq. Bunun üçün isə dənə-dənə etmək üçün biz bir dövrətmək. Hansı ki, gedib bütün akkauntların premium olub-olmadığını kompüterin yaddaşında və ya database-də dat data-nın verilənlərin yığıldığı bazada yoxlayacaqdır. Əvvəlcə loopların dövrləri növlərinə tanış olaq. Əsasən 2 cür dövr növü vardır: for loopu və while loopu. For loopu özü bu şəkildə gördüyünüz diaqramdakı kimi təsvir olunur. Əgər blok sxemlərlə tanışsanızsa, kvadrat blok özü başlanğıcı bitirmək üçün burada göstərilib. Və o getdikdən sonra bir şərt yoxlanılır. Əgər həmin şərt düzgündürsə, müəyyən bir kod ekseküt olunur. Yəni icra edilir. Sonra sayğıcı artırılır. Və sayğıcı artırıldıqdan sonra yenidən onun hər hansı bir limitdən kiçik və böyük olmadığı yoxlanılır. Yenidən ə, həmin kod hissəsi ə, icra olunur. Bu proses ora qədər davam edir ki, artıq həmin sayğıcı ə nöqtə həmin sayıçı verilən şərti ödəmir. Kiçik və yaxud verilən şərtdən böyük olmur. Bu indi məna verməyə bilər, kəsib etməyə bilər, lakin gəlin biz ə, kod üzərində bunu və bunun özünün advance versiyalarını ə, yoxlamağa çalışaq. Ə, bunun üçün mən Visual Studio Code-da ilk dəfə ə, ə, ilk kodu açacağam. Ümidvaram ekran həmənə görsənir və sadəcə keçən dəfə Discordda səhifətimə soruşulan suallardan biri idi və chatda soruşulmuşdu. Namespace nədir? Yə məndə düzü istəyildiyi suala cavab verdim amma namespace-in nə olduğunu demədim. Buna da yayının axırında 1-2 dəqiqəlik cavab verəcəyəm. Əvvəlcə gəlin increment operatorlarını, yəni sayıcının, counter-in ə, artırılıb azaldığını for loop-un işəsində görəcəksiniz ki, biz bu operatorları təsvir edirik. Mən bunların nə olduğunu əvvəl izah etmişdim, lakin o qədər dərinlən ə ös keçməmişdik üzərindən. A++ bu xəttdə bu, gəmiçi 20-yə bərabər olan A dəyişəninin qiymətini 1 vahid artırır. ++ B özü də B dəyişəninin qiyməti 20-ni 1 vahid artırır. Gəlin biz bunları ekrana çıxaraq komment aldım. Yəni bu hissə mən kəsib etmir və soruşa bilərsiniz, burda niyə komment bu rəngdədir? Əslində bu kommentdir, düzdür. A bu VS Code-un özünün extensionıdır. Kommentləri rəngləmək üçün müxtəlif şərhadən istifadə edəcəksiniz. Məsələn, mən gəlib namespace-in qabağına sual işarəsi u kommentdir. Sual işarəsi qoysam, komment özü göy rəngə çıxacaqdır. Və "#" işarəsi qoysam qırmızı rəngdə olacaqdır. Yəni burda narahat olmayın, sadəcə kommentdir və mən a və b ədədlərini ekrana çıxardım. Sadəcə a++ və və sadəcə istəyirəm fontu böyüdüm. +22-dədir. Bir vahidə böyüdüm. Və istədim bunu ekrana çıxardım ikisini də. a++-ın və ++b-nin qiymətlərini. Biz bunu Ya istəyirdim tam ekranda görək, həmçinin mən özüm tam ekranı paylaşmışam. Yaxşı etmişdiniz. sebepten sonda sistem pauzu atılmalıyım. Pause. Ve kod eksik Ve neticeden görebilirsiniz ki A plus plus'un kıymeti de 21'e döndü. E, A plus plus A'nın kıymetini 21'e çevirdi. Plus plus B B'nin kıymetini 21'e çevirdi. Yəni xətlər ikisi də bu line'lar ikisi də icra olundu və 20-lərin ikisinin də qiyməti +21 oldu. Bəs əgər bunlar ikisi də eyni funksiyanı yerinə yetirirsə, niyə bunları fərqli yazır və həqiqətən də onların özlərinin fərqli xassələri varmı? Bu suala cavab vermək üçün aşağıdakı ə, kod parçasına nəzər salaq. Burada belə bir şey görəcəksiniz. Mən orada iki dəyişən yaratmışam. Prefix bu əməliyyatın adı. Preincrementdir. Bu əməliyyatın adı postincrementdir. Pre, yəni əvvəl, post, yəni sonra ki artırırım, artım. Pre A yazmışam, yəni ++ bunu ++ A-ya bərabər etmişəm. Bunun nə olduğunu deyim, sonra kod üzərində daha aydın olacaq. Pre A bərabərdir ++ A. Yəni A-nın qiyməti 20-dir. A-nı 21 et Yəni A artıq RAM-da qiyməti 21 oldu və yaxud R1 re bir rejistrdə və pre A A-nın qiymət sonrakı qiyməti, yəni 21-ə bərabər oldu. Lakin post B yazdığım hissədə isə B++ etdikdə B-nin qiyməti 20-dir. Post B-nin qiyməti 20 olacaq və post B-nin qiyməti 20 olduqdan sonra B-nin kompüterin yaddaşındakı qiyməti dəyişəcək. Gəlin ə, bunların nəticələrinə baxaq. Pre A-ya, A-ya, post B-yə və B-yə. Və görə bilərsiniz ki, əməliyyatlardan sonra pre A-nın, yəni ++A-nın qiyməti 21-dir. A-nın qiyməti də 21-dir. Post B-nin, yəni B++-un qiyməti isə 20-dir. Çünki post B B-nin qiymətinə əsaslanıldıqdan sonra B-nin qiyməti 20-dən 21-ə artdı. Başlanğıcda keçici də 20 idi. Sonradan pre A-nın qiyməti artılmış A-nın qiymətinə çevrildi. Post B-nin qiyməti isə B-nin qiymətinə çevrildi və B sonra artırıldı. Ümidvaram bu hissə sizə aydındır. Əgər sualınız yoxdursa, prefix və postfixlər də bağlı Ə mən digər parşiyə keçib. Ə kommentlərə baxıram. Ah, yəqin ki, yoxdur. Ə və keçək ondan növbəti hissə. İndi isə gəlin for loop-un sadə bir misalın üstündə başa düşməyə çalışaq. Burada for loop-un icra etdiyi nədir və ona bir-bir nəzər salaq. Gördünüz ki, for loop-un içindəki ifadələr semikolonla, yəni nöqtə vergüllə ayrılmışdır. Bu nöqtə vergüllə ayrılan ifadələr bu e, for loop-un içində olan üç rolu təmsil edir. Birinci hissədə biz saydını, yəni kaunteri e, belə deyək, e, təyin edirik. İkinci isə isə, yəni ikinci 1-ci nöqtə və 2-ci nöqtənin arasındakı hissə bizim çatımızdır. Nə qədər ki bu kaunter bu şərti ödəyəcək, yəni ondan kiçik olacaq. Biz kaunteri artıracağıq. Və soruşa bilərsiniz ki, niyə burada belə yazmamışıq? İkisi də olar. Yəni məntiqi cəhətdən ə, bunlar ikisi də eyni şərtə ödəyəcəkdir və bizə verilən nəticə ə, eyni olacaqdır. İstəyirsiniz ə, bunu bir özümüzdə yoxlayaq və bu for loop-u i 10-dan kiçik olduğu müddətdə i-ni artıra-artıra onun qiymətlərini ekrana çıxadacaq. Gəlin əvvəlcə postfix-i yoxlayaq. Bizə gördünüz kimi 0 1 2 3 4 5 6 7 8 9 Prefiks üçün yoxlayaq. Yenə 0 1 2 3 4 5 6 7 8 9. Şərt x < 10 ödənilir və bu 1, yəni ödənilir, true deməkdir. Onu da burada çıxarıram. Bu ifadənin mənası da maraqlı ola bilər. Yəni bu C out burada x < 10 nədir? Bu əməliyyatın, yəni kiçik, böyük və yaxud qoşa bərabər əməliyyatının mə hötəbərlə bərabər deyil kiçikdir bərabərdir böyükdür bərabərə salan qaytardığı nəticə 2 olur. Ya true ya da false'dur. True a, siyahı ilə vasitəsilə 1 kimi, false isə 0 kimi a, ekrana çıxarılır. Aha, əgər for loop-un strukturu ilə bağlı bir sualınız yoxdursa, a, mən a, digər hissəsinə hissəni izah etməyə keçim. Aha, aydındır. Yəqin ki başqa sual has. Onda gəlin ikinci hissəyə keçək və for loop-un niyə useful istifadəyə yararlı olduğuna baxaq. A uh, burada summing numbers from 1 to 3. Bizdən 1-3 kimi ədədləri toplamaq. Mən bu kodu əvvəldən hazır qoymuşdum. İstəyirsiniz uh, bir-bir üstdən izah edim, yoxsa təzədən yaza bilərəm. Yəni istəyinizə əsasən kommentdə bildirə bilərsiniz. A uh, burada əsas məsələ, əsas vəzifə Bir çox sadətdə göstərmək üçün mən 1-dən 3-ə kimi rəqəmləri verdim, ədədləri verdim. 1, 2 və 3, yəni 1-dən 3-ə kimi ədədlərin topla toplamayacağıq. 1 və 3 ikisini daxil olmaqla. Toplamaq üçün biz kompüterin yaddaşında, yəni random access memory gedir burada, RAM-da bir variable yaratmalıyıq. Bu variable temporary, yəni müvəqqəti bir variable kimi adını qoyuruq bura, çünki gələcəkdə gələcək kodun gələcək hissəsində biz bunu sum kimi, champ kimi verəcəyik. Ona görə atalla yox sistemədim. Və ya bu nu silib burdan sam verə bilərik. İstənilən adı qoya bilərsiz. Hay. Nəsə nə edə biləyəm? Bunu sam da edə bilərik. Yəni fərqi yoxdur. Çünki comment alacağam sonra bonusda keçə bilməyəcəm. Və bunu sam kimi, bir jam kimi, konfiqlerin yatağını saxlayıram. İstənilən adı verə bilərsiniz. Və for loop-u içində mən counter-i, yəni sayıcını 1-ə bərabər edirəm. int i = 1. Və bu şərt ödəndiyi müddətdə, yəni i 4-dən kiçik olduğu müddətdə i-ni artıra-artıra həmin i-nin qiymətlərini sum 0-dır. Sumun üstünə gəlirəm. Və bu nəticədə mənə 1-dən 3-ə kimi ədədlərin cəmini verəcək. Gəlin görək bu hal necə keçir. Birinci halda mən şərti i çıxdı 4 kimi yazmışam. Birinci, birinci halda birinci xət. İ 1'e beraberdir. i 1'e beraberdir. İ 4'dan kişi çıxdı şərti ödənir. Bu templarının hamısını sama çevirim. İ 1'e beraberdir. İ 4'dan kişi çıxdı. Sam beraberdir. Sam plus 1. Samın köyne kö kö kıymetini, yani sıfırın üstüne Bir gəlirik, yazırıq samın yerinə. Və sam olur 1. 2-ci loop-da, yəni 2-ci dövrdə artıq i-nin qiyməti bu şərtə görə artırıldı. Yəni i 1-dən keçəbildi. Burada gördüz, i 2-yə bərabərdir. Və bu şərt hələ də ödənilir. i 4-dən kiçikdir. Və i-nin köhnə qiyməti bizim halımızda 1 idi. Burdadakı köhnə qiyməti. Və biz yazırıq e üçdə samın köhnə qiyməti və biz yazırıq sam bərabər samın köhnə qiyməti üstəgəlin 2 yəni köhnə qiyməti 1 üstəgəlin 2 bizə verəcək 3 və samın köhnə qiyməti qaldı 3 üç. və 3-cü xəttə keçdikdə artıq yəni i-nin özü bu əməliyyata görə 1 vahid artırıldı və i oldu 3 və hələ də şərt ödənilir çünki biz vermişik 1-dən 3-ə kimi şərti belə veririk və sum bərabərdir sum + 3 yenə də o mənanı bildirir ki, sumun əvvəlki qiymətinin üstünə e, biz i-nin indiki qiymətini gəlirik. və sum i-nin indiki qiyməti 3-dür, yəni görürsüz 3 gəlirik və sum bərabərdir 6. və i-nin qiyməti yenə artırılır. i-nin qiyməti 4-ə çevrilir. və bu şərt yoxlanılır. 4 4-dən kiçik deyil. 4 4-dən yalnız kiçik bərabər və yaxud bərabər ola bilər və yaxud böyük bərabər ola bilər. Və bu şərt ödənmədiyinə görə for loop-u dayanır və növbəti xəttin execution-la icrasına keçilir. Yəni burdan bool scope-un içinə çıxır və bu xəttin icrasına keçir. Biz eyni bu alqoritmin nəticəsinə baxaq, sonra bir şeyə göstərəcəyəm. Bu bizə verməlidir 1-dən 3-ə kimi ədədlərin cəmini. The sum from 1 to 3 is 6. Gördünüz kimi, yəni 6 almalıyıq, 6 da aldıq. Bu şərti müxtəlif cür də yaza bilərik. O yazacağımız digər növü isə x = 3. Bunu bir müddətlik saxlayıram, yəni videoda pauz edib baxa bilərsiniz. Uzun çəkməsin dərsimizin vaxtı hələ deyə, bunu bir də bunun kimi xətt xətt bəxə düşündən getməyəcəm. Ə gördünüz ki, sadəcə burada fərqli olan bu şərtdir. Bu şərt ödəndikcə toplama gedir və i artıq 4 olduqda, yəni artım getdikdə i 3-dən böy olduğuna görə, yəni 3-dən kiçik bərabər olmadığını görə şərt dayanır və for loop-u yenə davam etdir. Bax e, for scope-dan çıxır və ümumi kod execute olmağa davam edir. Mən bu kodu da icra etsəm mənə eyni nəticəni verir. sum from 1 to 3 is 6. Baxmır ki, şərt burada başqadır. Əsas ola şərtin mənalı şəkildə ödənməyidir. Və bu kodu dondururam. keçirəm aşağıdakı kod hissəsinə. Bu bu bayaqki kodla bağlı sualınız yoxdursa, biz keçək digər layına. Um, gözləyirəm. Qayıdıb yenə baxacağım suallara. Uh, və növbəti xatda keçək. Burada maraqlı bir hal görə bilərsiniz. Burada görürsünüz ki, mən iki uh, uh, hal vermişəm. Düz üzü Burada mən iki dənə sayıcı vermişəm. I bərabərdir 0 və C bərabərdir 0. İkisi də integerdir. Yəni desəs ki, yeni j-nin qabağına int yazmamışam, çünki vacib deyil. C++-da belə bir declaration var. int a = 10, b = 20. Yəni sadəcə bir int və yaxud hələsı bir car və yaxud hələsı bir əvvəlunu burada define etməklə və declare etdiyiniz dəyişəndən sonra value qoyub digər bir dəyişən etsəsiz, onun tipi avtomatik olaraq a indi götürəcək və ya hər hansı bir taypda spesifik varsa onu götürəcəkdir. Bu hal burada belədir, sadəcə bir notation var. O pointerlər üçün doğrudur. Onu point ilə bölməsində biz izah edəcəyik. Burada gördünüz kimi 2 dənə dəyişən var və nöqtə vergüllə bu hissə bağlanır və bundan sonra iki şərt var. X < 20 və J < 11. Və bundan sonra isə 2 dənə artım var new++ və j++ Və mən bu şərt halı üçün burada iki cür bir layihə xəttləri output etmişəm, hansında ki həm i, həm də j ekrana çıxardılır. Məsələn bu kodu execute edək. Fikirləsəniz i 20-yə kimi getməyə baxmayaraq gəlir 10-da dayanır, çünki j 11-dən kiçik vermişəm. Yəni C artıq 11 olanda kod execute olmur. O da gəlir, onda dayanır. Məhz C onda dayandığı üçün I özü də gəlir, onda dayanır. Məsələn mən burada C-nin qiymətini çevirib 41 yazsam, yenə də execute etsəm bu dəfə I özü artaraq gəlib C-nin qiymətinə çatacaq. Bağ nə ki, ayda devamı. Yəni bu spesifik halı sadəcə yadınızda saxlayın ki, burada tək bir yox, həmişə 2 dəyişən belə verib şərt davam etdirə bilərsiniz. Amma müxtəlif bir hal üçün gəlin burada belə bir şeylə yoxlayaq. K bərabər 0 deyək. Artıq bizim 3 dəyişənimiz var inputda və K-nin qiymətini isə ondan kiçik olmaq şəvər eləyək yəni 9-a kimi gedəcək k key. və k-nin özünü də inkrement kimi burada artırıq və ekrana çı çıxartdıqda k-nin özünü də ekrana çıxardaq. Fərqə davam edək. Burada gördüyünüz kimi 3-cü şərtki üç olduğu üçün k-nin qiymətini mən ona kimi vermişdim deyə, gəldi 3-də 9-da saxladı. Və bu spesifikalığı yadda saxlayın. Yəni sizə yararlı ola bilər müxtəlif hallarda. Düzdür, mən yəni, şəxsən belə hal istifadə etməmişəm, amma bəlkə də ələvi alqoritmi qarşınıza gələr ki, bu halı istifadə etmək lazım olar. Əksər hallarda sizə nested loops lazım olacaq. Yəni iç-içə forluqlar, iç-içə while loopları, onları da indi göstərəcəyəm olduqlarını. Bu hissə ilə bağlı sual yoxdursa, mən A, sual var. Hafiz Hüseynov, şərtlərdə IC2 bərabər hüquqludurlar yoxsa ardıcıllıq məsələsi var? A, bayaq göstərdiyim kimi ardıcıllıq məsələsi var. Sonuncu şərtin, da sonuncu şərtin doğruluğu priority daha üstün götürülür. Yəni burada 3 dənə vəriqlik var və K-in K-in doğru ödənməsi lazımdır ki, daha dəməsi daha üstün tutulur. Nənki C ain və yaxud ayın ödənməsi. Onda gəl indi mən bunu heç etməmişəm özüm elə ilk dəfə burda olmudu yoxlayaq. Əgər mən K burda yazsam bəs nə olar? Ə, görək və həmin kodranla yazsam görək G-də dəyənəcək yoxsa K-də dəyənəcək? Ha bu dəfə axırncıda, yenə axırncıda. Yəni G-də dayandı. Məntiqlə yenə yəni elə də olmalı idi məncə daha necə kompel olduğundan ə, bilmirəm. Əbəs neqər kimi getmədi K ki, daxil etdikdən sonra. A, yəni bir daha deyim. Çünki axırıncı axırıncı şərt, yəni a < 20, virgül, k < 10, virgül. burada c < 41 dəyər, yəni 3-cü şərt. Burada 3 dənə boolean var: 1, 2 və 3. Üç. 3-cü şərt ödə, ödə, ödənilməsi nəzər daha üstündürlən ki, 2-ci və yaxud 1-ci şərtə. Mən buradan 3-cü şərti silsəydim onda başqa bir hallarla qarşılaşacaqdıq. Artıq biz ona şərt kimi götürmürük. Və burada K qiyməti yalnız artır və ödənilən şərt isə üzrəm ki, cəng qiyməti yalnız artır, ödənilən şərt isə burada Kdir. Yəni bütünlük K-nin üzündən asılır. 1-ci və 2-ci şərtlər nəzərə alınmırsa 3-cü üç, alınır. Ə, yəni bunu K-si yadda saxlayın. aha sağda olanlar daha üstündür. Yəni sonra ən axırıncı gələn daha o biri şərtləri ləngidir. Yəni onu heç yazmasaz da olar daha doğrusu. Yəni o aydındır ki, amma ki ola bilər ki, sizə 3 tənəffərlə lazım olsun. Və belə bir şey edə bilərsiniz. Məsələn, siz istəyirsiniz ki, tək orada plus plus olması vacib deyil. Məsələn, belə bir şey ola bilər. Burada məhz yazmışam, yazmışam i++ Bunun açılışı belədir. i bərabərdir i+1 belə deyəsə bilərəm. Lakin mən bunu bir vahid artırıram. C-nin artım sürətim olar C = C += 20 C -i 20 20-nə artar. K-nin artım sürəti olar K += 30. Artıq ay 1-1 artdıqda C -i 20 -i 20 manatdan 30 -i 30 artır. Mən burada əgər bu şərti mənasız yoxdursa bunlardan götürərəm. Sadəcə mən ay-ı ona kimi artırıb artıra, artıra. digərləri də artır, artım istəkləri. Məsələn baxın ay 1 2 3 4 5 6 9-u kimi artırır. Amma C-nin artımı isə 0 20 40 60 80 80 100 120 140 660 belə belə gedir. K-nın artım sürəti isə 30 30 gedir. Yəni bu hallar sizə ə, hər hansı bir alqoritmin alqoritmin tətbiqində ə, lazım ola bilər. Am bu suallarınız varsa çəkinməyin, yəni yazın, mən bacardığım qədər cavablandıracağam. Am yoxdursa davam edim. ha ilə. Əgər sizə maraqlıdırsa, məsələn mən birdən deməsəm və yaxud bilmədiyim üçün və ya yadına çıxdığı üçün deməsəm, ə, yəni bilməsən deyəcən ki, bunun tətbiq sahəsini bilmirəm. Əgər isə tətbiq sahəsi və yaxud arxasındakı məna maraqlıdırsa, yəni onu belə yəni, kommentə çəkimədən soruşun. Kim bunu niyə istifadə edirik və yaxud ünvanı yəni açıqсыз soruşacaqsınız. Ə, keçək digər example-a. Digəsə burada biz 1-dən 100-ə kimi ədədləri toplamaq istəyirik. Bu da sadəcə bir exampledır əvvəlkinin. Burada mən yenə 0 kimi vermişəm, 0 saya -saya. Yuxarda, yəni 0-dan başlayırıq saya-saya. Yuxarıda, yəni aydın deyilsə qayıdıb bunun izahına baxa bilərsiniz videoda. Sonradan əgər e, burada belə yəni başa düşürsünüz lakin başqa sualınız varsa onu kommentə yazın, elə indi cavablandırım. Yəni artımın samı necə getdiyini və Burda mən 1-dən 100-ə kimi olan ədədləri toplayacağam. Bura ə, bir məhələ keçinəcəyəm şatdırmaq istəyirəm. Toplamada mən burada 0-dan başlamışam. Lakin bunun ə, yəni məntiqdən bağımsız mənası yoxdur. 1 də ola bilər, 0 da ola bilər. Çünki onsuz da hazır hansı bir ədədin üstünə 0-ı topladıqda həmin ədəd 0 olacaqdır. Lakin vurma olanda əgər hər hansı bir ədədə vurmaq istəyirsinizsə ə, mütləq burada 1-dən başlayın. Çünki bütün vurmanın qiyməti sıfıra düşməsin. Ə burda baxaq. Ə burada mən şərtdə top limitdən istifadə etmişəm. Onu verilə bu kimi burada saxlamışam, 100 qoymuşam. Burada bunu sam sıfır kimi vermişəm. Əvvəlki şərtlə eynidir, sadəcə burada 100 bu fərqlidir və bunu qısaltıb, yəni eyni şey gəl çıxacaq. sam plus bərabərdir 1 yaza bilərəm. Ə və kod execute etdiyində hələ bildiyiniz kimi ədədlərin cəmini verəcək. Yəni bu 5050 edəcək. Bunu ədədi sistemin cəmi düsturu ilə özünüz yoxdur hesablaya bilərsiniz və yaxud gələcəkdə funksiyaya keçəcəyik. Əgər istəsəniz, orada da ədədi sistemlə funksiya ilə düsturu vasitəsilə bir funksiya yazarıb və o verilən ə, aralıqda ə, müəyyən artımla ə, ə, ədədləri toplayar. Ə burda bir maraqlı məkan da çənləşəcəyəm. Gəlin indi burada tək toplama yox, hətta biz vurma da edə bilərik. Yəni birdən yüzə kimi ədədlərin hasilini, onda biz samı dəyiş, samı dəyişib adına görə if keçəcəyəm burada. Product qoyaq. Nəsa problem var VS Code-dakı. Reload eləyim. Ha bu adını dəyişib qoyaq. Product fata problem var. Yə e, sonra baxaram amma əvvəldə bunu birə də deyim olar. pro facts. Ə e, mən bunu sıfıra qoymayacağam, 1-dən başlayacağam. Çünki sıfır olsa, sıfırdan sonraki hamısı sıfır olacaq və bütün yüz kimi ədədlər nasitdir. Görək burada əgər həmin ədəd int daxil ediləcəksə, bizə int kimi normal value çıxardacaq onu. Yox əyiləşməyəcəksə onda biz long unsigned int-nı istifadə etməliyik. Gördünüz ki, bizə burada cavab kimi sıfırı çıxartdı. Uh, Maraqlı hal oldu ki, biz birden başlayıp bir deyilip Yəqin ki, uh, verdiğimiz integerin uh, ölçü vahidine yerleşmeyeb. Onda biz integer'i dəyişib, u uh, int uh, 64 kimi yazaq uh, və bu en büyük int vahididir burada verilən. Onda problem başqadır. Onda yüzü kişildi, belki hiç orada Aha, Və bizdə gördünüz kimi belə ekstra hüc ədəd alındı. 64-ün içində çox nə yaxşı ki, yerləşdi. Və bu alınan ekstra hüc ədəd 1dən 50-yə kimi olan ədədlərin hasilidir. Yəni 50 faktorial. Və əgər bununla bağlı bir sualınız yoxdursa, biz məntiq yer kodun izahına, line izahına keçeyim. Çəkinməyin, suallarınızı bildirin. Baş çatım qədər cavablandıracağam. Yəqin ki, yoxdur. Yenə qayıdıb baxacağam. Gəlin onda davam edək. Onda bağlayaq. Və keçək maraqlı bir hala və bir şey nəzərə çatdırım ki, hələ bizim arraylər sessiyamız başlamayıb. Amma 1 dəqiqəlik bir crash kurs kimi deyim ki, massivlərin, yəni kütləli mənasına gəlir əslində array desə arrayin saxlanması e, plus-plus'da bu cür gedir. Bu string objektidir Əslində burada daha dərin bir proses gedir. Yəni biz burada bunu karakter array kimi veririk. Lakin bunlar hamısı dənə dənə string obyektinə çevrilir. String konstruktorunun içində eğer object ilə proqramda mən tanırsınızsa belə string konstruktorlarından biri də ə, verilmiş ə, ə, karakter, yəni hərf array'ini götürüb string obyektinə çevirməkdir. belə biz, bizə çıxarılan məna kəskinə görə onlar ikisi də eyni şeydir. ikisi də bizə mətn çıxardı, lakin string obyekti daha interaktivdir və onunla iş işləmək daha asandır, çünki verilmiş hər hansı bir xarakter ayrıdır. siz bunlara string kimi başa düşün, yəni bunlar özləri də obyektlər hərəkət ki və mən bunları 3 ölçülü, daha doğrusu 3 kapasitasi 3 olan Yəni tomo 3 olan bir ə, qutunun, yəni array-in içinə saxlamışam. O qutunun adını names qoymuşam və həmin array-indəki boosting-lər, yəni bu yazılar, qısa mətnlər, sözlər bir birlik təşkil edir. Və mən onları çatmaq üçün, məsələn, onların birincisinə çatmaq üçün və ya məsəl bunun içində 3 tana element var, təkcə ki mən birinci adı, yəni TMC ekrana çıxartmaq istəyirəm, ona görə say out ə, names nimizin birincisi, yəni bunun indeksi 0-dır, bunun indeksi 1-dir, bunun indeksi 2-dir. Onları da izah edəcəyəm niyə indekslərlə elədir. Ə bura misal üçün biz 0 yazırıq və end line bu bizə James çıxarmalıdır. C#un proses qaydasına görə və biz ekranda James-i görürük və yaxud bura 2 yazsaydım bu ekranda sonuncu adı, yəni 0, 1, 2 hənəsi Həncəsi soyadından daha doğrusu çıxardacaqdır. Mən burdan bu xəttlə işildim və gəlin indi follow up içərisində biz şərt implementationa baxaq. Görəndiniz ki, follow up içərisində istənilən bloku deyə bilərik. Burda çalışma nədir? Əslində burda məqsəd nədir? Burda məqsəd odur ki, əgər adın uzunluğu 5 5 hərfdən böyükdürsə çıxar ki, həmin ad seçilib. Əgər Adın uzunluğu 5 hərfdən kiçikdirsə və yaxud hər hansı e, 5 hərfdən böyükdürsə, əgər e, kiçikdirsə və ya məsələn James kimi və yaxud 5 hərfi bərabərdirsə, yəni bu şərtin əksi, onda çıxart ki, həmin ad seçilməyib. Məsələn, bu şərt o deməkdir ki, məsələn William adı seçiləcəkdir, çünki Williamun hərflərinin sayı ə, olacaq 5 burada oldu 5 6 7, 7 xarakter var burada. Ə, məsələn, o 7 xarakter olduğunu görə Namesin ing, yəni bu ay üzü sayılır. ing elementinin uzunluğu 5-dən böyükdürsə, yəni bu o deməkdir ki, sözün uzunluğu. Bunların hamısını izah edəcəm o obyektlə o qranlaşdırılmasında və həmin adı ekrana çıxar. Bu qədər sadə. -nin. Sadəcə bir bunu əvvəl çıxarda, sonra bir nüansды nəzərə çatdırmaq istəyirdim. Məsələn, baxın. James is not selected çünki James-in uzunluğu 5-dən beş, kiçik bərabərdir, 5-dən böyük deyil adın uzunluğu. William-ın hərflərin sayı 5-dən çoxdur, 5-dən uzundur. Harris-in hərflərinin sayı 5-dən uzundur. Ə, sayı uzundur. Ə, və bir maraqlı şey də nəzər çatdıram burda, deyəsə ki, niyə int istifadə etməmişəm, size C, yəni size type istifadə etmişəm. Gəl onun definition-ə baxaq. Ə mən burada int-dan istifadə etsəm, int-in vəloları hətta ki yadımda deyil, amma mənfi ilə müsbət arasında, mənfi bir böyük ədədlə müsbət ədəd arasında da və sıfır qiymətində alır. Bu o deməkdir ki, ə, yəni ə, int burada mənfi qiymətdən ala bilər, lakin mənə lazım olan odur ki, mən sadəcə burada sıfırdan yuxarı kimi sayıram. Mən burada mənfi ədədləri saymıram. Elə bir for loop ola bilər ki, siz orada mənfi ədədlər sə, lakin array-in indeksləri müsbət olduğuna görə mənə sadəcə müsbət ədəd bir variable-la istifadə etmək bəs eləyir. Və bu müsbət variable size-dəki mi yazılmağına baxmayaraq, bunun açılışı belədir. Bu tip dəfili izah edəcəyəm. unsigned int64. İşarəsiz 64 bitlik int. Yəni 64 bitlik int və üş bütün mənfi ədədlə müsbət bütün mənfi ədədlər arasında dəyişən qiymətlər alırsa, işarəsiz olduqda onun aldığı maksimum, onun aldığı bütün mənfi qiymətlər silinir və ala biləcəyi maksimum qiymət ə, indiki aldığı qiymətin 2 mislinə bərabər olur. Yəni bu ə, təmsil oluna biləcək maksimum integerdir hazırdakı kompüterin memorisində və C proqramlaşdırma C++ proqramlaşdırma dilində. Çünki ola bilər ki, mənim array-imdə hətta narahat çox bir çox element olar və həmin bu intin vahid di, counter mahidi çatmaz. Məsələn, şübhəmdə əgər trilyonlarla bir şey olsa, adi int 32 bitli int onu saya bilməz məsələn. Amma ki, ə, 64 bitli işarəsiz int yetərə qədər, və, də, hətta daha doğrusu ən böyük valid variable, ən böyük qiymət alacaq variable. -dir. Ona görə mən burada ondan istifadə edirəm. Və belə bir vədiz olsa yaxşı olar ki, ə, siz for looplar yazdığınızda size t, və ya digər proqramlaşdırma dillərində əgər bu yoxdursa, ə, siz işarəsiz intlərdən istifadə edə bilərsiniz. Lakin diqqətli olun, işarəsiz intləri compare operatori ilə işarəli intlə müqayisə etməyin. Onun da izahını əslində gəl birinci dərsimizə baxasaz görərsiniz niyə. C++ sistemdə bunu təsvir etmişdim ədədləri. Və bu kodun yenə yəni, çıxdığı nəticəni bir daha göstəriyim. Əgər height lens 5-dən çoxdursa select etdir, azdırsa nat selectdir. Və keçək follow up-ındakı digər hissəyə. Uyarmaq mə lazım olmaz axı, yoxsa. Aha, multi to input. Məsələn mən ekrandan bir neçə ad götürmək istəyirəm. Və bir neçə ad götürmək üçün mən belə bir şey edə bilərəm. Ya məsəl üçün mən 3 üç dənə ad göstərmək istəyirəm. Si yaradaram ə, bir bir array yaradan daha doğrusu string adını qoyuram names. Məsəl üçün mənə 3 üç, ad, dörd add lazımdır. Və mən yazaram sin birinci addı şü. 0 ikinci addı 1 2 və 3. Gələcəkdə məsələn mənə daxil etmək üçün 8 add lazım ola bilər. Mən yenə gəlirəm bu kodda. Bu rəqəmi dəyişməliyəm. Yazmalıyam 18 və yenidən kod line-ları artırmalıyam. Və bu olacaq 4 5 6 7 Həb gitdik ki, böyüyəcək. Bəs bunu asanlaşdırmaq üçün mən nə edə bilərəm? Yəni for loop-un əslində məqsədi də budur. Gələ bilməb əvvəldən deyərdim. For loop-u təkrarlanan laynları qısaltmaq və kodda dinamiklik yaratmaq üçündür. Yəni qayıdıb sizə yenidən yazdığınız alqoritmi və yaxud maşin instruction-ı dəyişməyə məcbur etmir. Mən burada bu 8i bir vərlə bu kimi versəm, bə, best practice kimi, yəni yaxşı bir vərdiş ki, mən buna UNC Joint mi olsun və ya 32 tip kimi bəlsək, olsun buna ləh kimi verirəm. Ona belə məsələn 10. Bunun içərisinə bu bunu length value-pu kimi verəcəyəm. Və bunun length value-lu verdiyimdən sonra mən bir for loop yazıb həmin for loop-un lən dəfə, lən dəfə həmin for loop-nu təkrarlaya və adları bu array-nı ilə doldura bilərəm. Aşağıda əslində onu etmişəm. Sadəcə burada e, sabit bir uzunluqdur 3 və 3 dəfə, yəni for i bu o deməkdir 3 dəfə. Sadəcə bunu abstrakt yata saxlayın ki, bu deməkdir 3 dəfə. 3 dəfə adları götürür. Məsələn, burda yazıram enter name 1 yazıram. Ekdi. Enter name 2 yazıram, məsəl üçün Fərid, enter name 3 yazıram, məsəl üçün yazım Bəhram. Mən burda enterə bassam və receipt program 3 Üç addı 3-ü də qəbul olundu və ərinin yaddaşına yazıldı. Ə, əslində debugging options var. Ümidvari burda mənə göstərir. Mən burada bir line qoyacağam, nöqtə qoyacağam. Daha doğrusu burada. Və göstərmək istəyirəm ki, RAM-ın içində həqiqətən də həmin dəyərlər saxlanmışdır. Enter name one ə, string kimi obyektim saxlanıbsa, ələ göstərməsə, cəməkdi, cəm bahram, cəm fərid. Yəni kod buna gəlməlidir. Niyə orada dayandı? Sistem pozlanı. Aha, input names burada bir array kimidir. Mən bunu açsam, bu RAM-ın içindəki yataş yazılmış input name-lərdir. E, biraz böyüdüm və ki ekranda sizə görsənim başa bağlayım. VS Code-un özünün belə bir funksionallığı var, debug etmək üçün imkan verir. Əgər e, GDB, yəni məndə GNU debugger və yaxud Microsoft-un öz 디버гъi e, varsa, debugging haqqında bir sessiya olacaq. Əslində orada izah edəcəm. Burada gördünüz ki, input names 3, reset olduğuna görə bunların üçü də yaddaşda saxlanılmışdır. Və bu daha doğrusu daha sadə göstərir. Əslində yaddaşda saxlanan string obyektlərdir. Onların özlərinin başqa parametrləri də var. Sadəcə burada necə səfərə göstərir. Ə və gördünüz kimi bu üç ad kompüterin yaddaşında saxlanmışdır. Və bizim əlavə iki vəriyə qovluğumuz var: A və B20. Bunlar yuxarıdakı kommenti almadığıma görə burada qalıblar. Və mən debugging-i saxlasam, onlar silinəcək və aşağıdakı proqram gördünüz kimi dayandı. Və mən ekrana normal vəziyyətə qaytarım ə mütləqəm qaytbeq. Ə burdan debugging işarəsini yığışdırım və bayaq dedim kimi, məsələn, avtomatlaşdırmaq istəyirsə biz burada həmin vərləbə yaradırıq. Adını qoyuruq uint sorry to type length deyəsə və bunu set edəcəyik məsəl üçün ə, for-a ə, və bu üçdən ikisini də biz əvəz edək length ilə. Məsələn, indi mən burada for olduq, və yaxud bunu 2 etsəm mən əzədən kodu siz qrarlıq və rahat köçərsiniz. Eksəkrikətsəm. Məsələn mən artıq 2 add istəyirəm. Məsələn bura qoyaq Rik bura qoyaq məsəl üçün James və göründüyü kimi 2 add tələb elədi və qurtardı. Enterə basın və davam edim. Əm ümidvaram bu hissə ilə bağlı sualınız yoxdur. Varsa belə açıq olun. Çünki sadə bir şey idi. Sadə olub, aydın çox sağ olun. Əlbəttə yaza bilərsiz. Size sadəcə uh, typedef o uh, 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 yəni define bir tipdir. Qısa yazmaq üçün onun size kimi uh, standart integer library-də elə define ediblər. Məsələn, burada siz öz tipinizi də yarada bilərsiniz. Məsələn, mən burada uh, yeni bir tip yaratmaq istəyirəm. Uh, məsələn, o tipin özü olsun, belə bir şey edək. Burada #include yazmağımız normal deyil. Yuxarıda bir şey yazaq. Um, #include vektor. Bu əzib bir librarydir. Biz məsələn 2 ölçülü bir array yaratmaq istəyisə, bunu mütləq izah edəcəyik. Yəni bizim səsimiz var. Onu belə yazmalıyıq. Yazacağıq vektor vektor integerlər 2 ölçülü array və onu yazırıq a vektor yazıram, belə yazmıram, b bərabərdir. Və yaxud köhnə if-else compare ilə sıfır edilsə sizə x = 11də isə siz altun yerinə qayıdıb bu hissəni kopyalayıb altun yerinə yazmalısınız. Yəni iki dəfə yazmalısınız. Gördünüz ki, bu implementation özü çox uzundur. Hətta istədiyiniz istifadə etməsəniz, istədiyiniz bir-bir bu -bir vəxt olan qabağını yazmalısınız. Mən yuxarıda belə bir şey ediblərəm. Yazıram type def def, yəni öz tipimi define edirəm. Bu hissəni bir-birək yazıram bura. Adını yazıram məsəl üçün greet. Yəni e, belə deyək cədvəl. Bu qədər yeni bir tip olur və adı qoyaq elə table olsun. Bu dərsni tam cavaba gətmir. E, və bu hissəni də burdan siləy. Hər hansı bir B yaratmaq istədikdə, bunu B kimi yaratmaq daha da olsun. Bunu bir array kimi yaradaq. Adını böyük B qoyaq ki, aşağıdakı hissə düşməsin. Mən bunu yaratmaq istəyirəm, yəziram table B = table. Və burada bu type etdiyimə görə sonuncu yazdığınız söz, sonuncu yazdığınız string sizin tipinizdir. Əvvəldə yazdığınız hər şey onun define etdiyidir. Ben burada vektor vektor int sadece type table etdim və buraya yazdım. Bayağı ki ilə Bununla bağlı bir sualınız varsa, yani onu izah etmək istedim. Java ee, vereceğim de əgər yani Buyurun. size yani ta, o da define olmuş bir tip idi. Yani onlar orada etdikleri bu idi. Mən burada onu yeniden edə bilmərəm. Böyük mənə error verəcək. Uh, unsigned long long int size t. Yəni mən bunu buyum, size məhdi yazsam, yəni özümə spesifik bir şey. Mesela gün size məhdi bir tipi define etdikdə, de, misal üçün böyle iyle göstereyim. Bu özü belə götürüb bütün bu 4 tərəfli sözü sadmetin yenə yazacaq compiler time-da. Aa, indi gedək aşağı və bu int i ha bunu getdik üstündən. Və multiple for loops. Multiple for loop su istədim bayaq göstədim ərilərin üstündə e, izah edim. Bayaq göstərdim ki, biz həmin ərri bir set idi. Boxun içində bizim elementlərimiz var idi. Və həmin boxun içində bu, bu biz burada nested loopları göstərəcəyəm və onların izahı biraz qəliz olub. İndi onu da göstərəcəyəm. Ümidvaram rahat izah edim, rahat başa düşəcəksiniz. Bəlkə də çoxumuzun artıq xəbəriniz var. Burada biz belə bir grid düzəltmək istəyirik. E, 4 column Yəni 1, 2, 3, 4 və 4 rodan ibarət. Ümumi içinde 16 element olacaq. Bunu define etmək yolu, yəni gördünüz ki, element hamısı sıfırdır. Bunu integer kimi də verə bilərəm, car kimi də verə bilərəm, fərqi yoxdur. Mən bunu int kimi verirəm. Int table birinci dimension üçün. Yəni bu rollar üçün, yuxarıdan aşağı dimension üçün. Mən burada for verirəm. İkinci dimension üçün kolonlar üçün 1, 2, 3, 4. İkinci dimensionu burada verirəm. Yəni bu 4 dənə ərinin, dənə rənglə yığılmasıdır. Bunun üçün çox dərinə getməyəcəyəm, çünki buna ayrıca bir session olacaq. Orda hamısını başa sal salacağıq, izah etməyə çalışacağıq. Burada uzunluq 4 dəri və mən burada 2 for loop yazmışam, 2-cə. Iç İlk for loop-u, yəni bu i olan bu ox üzərində gəzir. Yəni burada i = 0, aha, dayandı. A İstəyirsiniz gəlin burada debugger qoşum, daha doğrusu interaktiv şəkildə baxaq. Mən kodu executeə bassam Aha, gəldi və həmin hissədə dayandı. i və j-nin vəllorları. Bunu sadəcə böyüdə bilsəm rahat görsər. <laughs> Varım göstərər ekranı sizə. Və soruşa bilərsiz ki, bu boyda şey nədir burada? Bu pseudo random, yəni pseudo random, pseudo təsadüfi rəqəmləri yaratmaq üçün bir ə, ifadədir. Yəni bu sadəcə random rəqəmlər çıxardacaq və həmin random rəqəmləri dolduracaq array-in içinə. Və gəldi, dayandı burada. Yəni kod kod executionu burada dayandı. Və gain value-su gördünüz kimi 0-dır. 0-a sıfır set olunub i-nin vəsusu 0-dır. i-nin 0-cı vəsusunu 3-ün keçir for loop-u bunu xatdırır. İşə sala daha doğrusu. Və bu işə düşəndə bunun ilk vəsusu da 0 olur. Və mən növbəti addıma getsəm gəlir təzədən bunun içinə. Yoxdur. Burada yoxdur. Burada artıq ikinci üçün j bu xətti keçəndən sonra olacaq 1. Və j 1 olandan sonra yenidən bu əməliyyatı edəcək. Çünki bayraqın şərtincə 0 idi, 4-dən kiçik idi. 0 üçün e, bu c j0-ı nəsə bərabər etdi. İndi biz keçdik j1-in e, qiymətinə. Next-i basdım. j=0, j 4-dən kiçik idi, j oldu j e, oldu 1. Ya yani plusplus ifadəsi ilə və fikir versəniz aşağıda burada j-nin 0-cı i 0-dır, hələ ki 0-ın içindədir. Table-ın 0-cı row-unun 0-cı elementi 2 qiymətinə bərabər oldu. Bu sadəcə random bir rəqəmdir, təsadüfi bir rəqəmdir, buradan çıxdı, yazdığı yerinə. Və mən yenidən davam etsəm, artıq gördünüz bu 3 oldu. ij1-ə bərabər idi. Və birinci element 3 oldu. Və yenə next etsəm, j gəldi 2-yə çıxdı. j 2 olduğu üçün Artık bunun e, ikinci, yani artık 2 dediğimiz indeks budur. Bu sıfırıncı indekstir, birinci indeks ve ikinci indeks. İkinci indeks nişan aldı. Ve yine next'i bastım. Artık onun kıymetini değişti. Ben yine kodun içinde gezdikçe bununla bitti. Ve artık c dörtten küçük olmadığına göre şart ödemediğine göre bu forlu bitir. Burada gelir değir. Burada değdikten sonra gelir bura. və bayaqki şərt i0 olduğu üçün yenidən qayıdır bura. Yəni fikir verdi çıxdı gəldi bura təzədən. Bu şərt ödənmədi, çıxdı gəldi bura. İndi isə burada ayin value-su çevrilib oldu 1. J value-su 4-dür. İndi bir də next step-də də J value-su olacaq 0, çünki burada J 0 set edilir. Görəcə 0 oldu. İndi təzədən bu 1-ci rol üçün bu qız random bir dənə value bunun içində. Təzədən bu jinci 0-cı rol üçün gəzə-gəzə o random value-ramın içində olan value-ları biz set eləməmişdik. Gəzə-gəzə onun içində random value-ları doldurur. Və yenidən j itdi, çünki bu skopdan çıxdı. Gəldi təzədən bura i1-dir. Yoxlayır ki, i 4-dən kiçikdir və 4-dən kiçik olduğu üçün təzədən keçir j-in içinə. Ve bunun ümumi anlamı nedir ve bu böyle devam edir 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 ettikçe ve ben bunu bassam sonraki kim kodu aparacak? Aparmadı çünkü orada var idi. ha ve kod bitti table-a baksa biz ki onun sonuncu rolunda da random rakamlar çevrildi yani burada diye istedim oydu ki bu kod bir bir roller gezir birinci rol for i is foronda diyandı və row içindəki hər bir elementdə j-yə təsir olunub hər bir element indeksi və j ilə də row-ların içini gəzir. Onların içini gəzə-gəzə bir-bir onların elementlərini hər hansı bir random e, value-a set edir. Set edir. Bunların hamısı son nöqtəyə çatdıqdan sonra artıq j sonuncu dəfə 4-dən kiçik olmadığında keçir yuxarı, i-ni də artırır. Görürsüz i də 4-dən kiçik deyil. Yəni 60 i daha doğrusu 4-dən kiçik deyil və o şərt bağlanır və keçir bu hissəyə. Bu hissə də sadəcə bir hissədir. Yəni bu götürür bir-bir elementləri ekrana çıxardır. Yəni bu da elə eyni gəzir onun içində sadəcə bunu etdiyə əməliyyat C out table-ın i-inci sətirinin j-inci sütununun, yəni i-inci row-un j-inci column-unun ə elementini çıxardır, sonuyca bir dən ara buraxır və ara bitdikdən sonra say out end line, yəni bir xətt buraxır, yenidən execution-u həyata keçirir. Bu kodu Discord kanalımızda mən paylaşacağam. İstəsəniz özünüz Visual Studio Code və yaxud elə Desktop Projektu şində bunu debug edə bilərsiniz. Və bunun nəticəsinə baxmadıq. Yenə yəni, kodun nəticəsinə bax, ay, debugging point-i gəliyə çıxdırım. Saxlayıraq. Saxlayıraq. İdələdik. Yenə random velocity verir və ekrana çıxardır. Görəndiniz kimi ekrana çıxan rəqəmlər 2 3 4 5 4 7 1 4. Düzdür, bu seed-durandom olduğuna görə bu şuralıq. Eee, yəni yenə desə yenə eyni şey çıxacaq. Çünki bu bu tam təmiz random rəqəmlər deyil. İniki hər hansı bir random validan istifadə olunub onun alınmağında bir vaxt kimi və ya xod hər hansı bir fiziki random mənbədən. Am və yenə həmin random rəqəmlər ekrana çıxdı. Əgər bu ilə bağlı bir sualınız yoxdursa, Yə bu, bu biraz qəliz hissədir çünki çünki çox aksər mən özüm də ə, məktəb vaxtında belə mən bunu başa düşmədiyimdə də, də çox çox çətinə çəkmişdim bu müddətdə. Bunu, yəni heç bir sualınız, məncə sualınız var bundan bağlı, yəni bilə bilər, bəlkə də yoxdur yə. Am keçim digər hissəyə. A break nə deməkdir? Artıq bu qəlişə ilə qurtardıq. Yenə yəni, deyim, bu sizi çaşdırmasa bu rəngli kommentlərdir sadəcə. Break nə deməkdir? A break istəyəri yerdə, istədiyimiz yerdə, yəni bizim ixtiyarımızda olan bir yerdə loopu saxlamaq üçün istifadə olunur. Məsələn, mən burada yenə əvvəlki qaydadan istifadə edəcəyəm. 3 add daxil edəcəyəm. Bu e i plus bir ki yani biz deyse enter name one, enter name two, enter name three. Biz burada enter name i koysa i sıfır bir iki gibi metal diyeceğiz enter name zero, enter name one, enter name two. Bize de lazım ki yani sıfırı görmeyeyim de. ona göre sıfırdan bir vahid yukarı elesek bir olacak. Biri bir vahid yukarı elesek iki olacak. İkini bir vahid yukarı elesek üç olacak. Ve bizim ekranımıza çıkan netice ıı, bu cür yok. Yani siz bakar. 0, 1, 2 yok. olacaq 1 2 3. Burada 0 1 2 çıxır. Enter name 0. Mən istəmirəm belə çıxsın. Mən bura misal üçün 1 qoyasam, istəmirəm burada 1, 1-i yenə belə çıxır və 2 çıxır. Amma məndə 3 dənə atdı. Mən, də mən istəyirəm 1 2 3 kimi çıxsın. Ona görə sadəcə bura 1 artırıram ki, məni qorandilasın ki, value well, 0-dan 1, value well, istənilən qiymətdən 1 vahid yuxarı olacaq. Hə, yəni sadəcə bir qayda kimi. kimi. 1 2 3 çıxdı. <coughs> burada bir qayda qoymuşam. Əgər daxil olunan adın uzunluğu 3-dən kiçikdirsə, ə, yəni ingiliscə məsəl üçün al adı, alpacino 3-dən kiçikdir. Ə, bu for loop-u dayansın. Və for loop break olduqdan sonra özünüz görəcəksiniz, bu cout olmayacaq. Yəni deməyəcək I have received this name for example. Məsələn, burada al adını daxil etsəm, əl adı burada qəbul olunmayacaq. Məsələn, ə, ə, əvvəlcə bir ad daxil edək üç hərfi olsun. Yəni biz orkestr etsin can. Amma mən bura L adını versəm, enterə bassam görürsüz, daha davam eləmir kod. Kod dayandı, qırıldı. Üçüncünü vəmli və demir ki, I have received all. Əl yani adını qəbul eləmir. Mən burada enterə bassam, kod yəni o bağlanacaq. Ay, gördünüz ki, yəni bu for loop-un içində şərt vermişəm. Əgər bu şərt ödənmirsə, break olsun. Və ya xot e, tək break-dən qabaq da bir şey verə bilərik. E, məsələn, burada um Hardanək ki, "System program stopped and break". Yenə F5-i bassam, break olduqdan sonra script çıxmır və for loop-u dayanır. Məsələn, mən burada "al" yazsam, "Program stopped". çıxdı və break oldu. Yenə baxın mən bur iki götür program stopdan qabağı yazsam və F5-i bassam artıq C# program stopda yazmayacaq çünki artıq kod kəsiləcək orada. Mən yenə burada al yazsam, presentation yəni, continue onu da yazmadım. Ə uh, break-lə bağlı sualınız varsa buyurun. Yəni hətta sonradan sualınız varsa Discord kanalımızda buyurun, soruşun. Onda keçim. Digər hissəyə sürəyərdəm olacaq. Orda da ə, biz continue-dan istifadə edəcəyik. Nəs continue nədir? Continue bura kimi xəmsalar bir şeydir amma məna həqiqətən tam olaraq eyni şey etmirlər. Continue loopun içindəki ə, məsələn mə, bura kimi execute edirəm. Mən burada continue yazsam artıq bundan sonrakı heçisi execute olmayacaq. Və keçəcək yenidən for loopuna etməyə. Gəl belə bir şey yoxlayaq. Yenə burada addlara daxil edirik. Əgər adın ə, uzunluğu 3-dən kiçikdirsə onun yerinə invalidyasın continue etsin, etsin loopu və continue edəndə loop qırılmayacaq. Sadəcə loopun bu continue-dən sonra gələn hissəsi var. Məsələn, burada ekranda receipt çıxartmaq hissəsi execute olmayacaq. İndi buna daha doğrusu o zaman deyək, onda daha aydın görsənəcək. Həna sürətlə yavaşdır bu. Mən misal üçün burada yazsam ad yerinə. Misal üçün yazsam James indən. Receipt James yazdı. Mən gendən götürüb bura al yazsam yazmayacaq receipt al. Üstündən keçdi. Mən bura götürüb misal üçün Clark yazsam. Sit Clark yazacaq. Registered names yəni təsdiqlənmiş adlar. Bunu da özüm kod kimi yazmışam burada. Çıxatsın. Ə e, var James. İkinci adı üçün invalid yazıb Çünkü burada ben ikinci adışın eğer uzunluğu küçük küçüktüyse onu yerine envi yazsın demişim. Üçüncü üçün ise Clark yazım. Ee, ve for ile burada bittiği yaslında ve continue hakkında bir şey nazar çatırmak istiyordum ki ve daha interaktif olsun diyene ben götürürüm. Mesela continue'u e, if'in kabağına yazarım. Bu sadece input'u götüren kimi ekranı hiç de çatmayacak ve continue'dan sonra olan hisse execute olmayacak. Ən F5-i bassam və Codex-i qidət etməyə başlasam, mən bura adlar daxil eləyəcəyəm. Ə, məsələn, yazacağıq. Yəni rød veriməcəyəm, 3 dənə al yazım, al, al, 5 names, al, al, al. Çünki burada heç bir, ə, ə chat insaq olunmadı, if yoxlamadı ə, və əladə orada ə, yerini tutdu. Sadəcə yerini yazdı və container loopunu yenidən göstərməyə qoyuram. 1 əlavə edək kim olsun. Şu yoru sinifə paylaşandan sonra və for loopları ilə bitdik. 1 saatımız tamam oldu. Artıq while loopu üzərinə inanmıram o qədər uzun bir şey olsun. Gələndərsə gələndə sessiyanı daha doğru saxlamaq istəyərdim, amma 3 3 line şeydir burada. Onun üstündən danışım, izah edim. Gələn şeydə suallar olsa onda cavablandırım. Çünki imtahanlar daha doğrusu siz yəni əksər uşaqlar var burada şagirdlərdə tələbələr az qalıb ə, birinci kursda. Həm də while loop-u onsuz da for loop-la əlaqəli bir şeydir, sadəcə bir neçə fərqli aspektləri var. Məna cəhətdən Marx də dubdur. Və əgər maraqlı olsa ə, Discord-da mən god to statement ilə və ya burada da sonrakı dərsdə bir ə şey izah edə bilərəm. Yəni while və yaxud for loop-undan başqa bir loop yaratmaq üçün goto statement-inə istifadə etmək ə, metodu, hansı ki, assembly language-də common loop-a yaratmaq üçün, amma C-də, C++-da for while loop-larına üstünlük verilir. Lakin spesifik hallarda ola bilər ki, orada siz mütləq kodun hər hansı bir hissəsinə jump etmək istəyirsiniz. Orda go to statement-nə istifadə edə bilərsiniz. Sadəcə not kimi götürün, bəlkə gələcəkdə kodun bir hissəsini çağırmaq lazım olar, onu araşdırıb əmrlərin bir-birinə keçdirdiyinə. While loop və for loop-un eynisidir, sadəcə while loop-unun bir şərti var ki, while loopu çərsi while loop 10 müddətə execute edilməyə davam edir ki, onun if kimi əmrlərin içində olan şərt doğru ödənsin. For loop'unda bizim deklar ettiğimiz variable for loop'un içinde edildik. Haricinde de edebilirdik. Sadece içinde etmek, e, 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 etmeli olduk. Yani öyle ettik. Haricinde de define ettiğimiz hiçbir fark yoktur. Sadece for loop'un içinde define ettiğiniz variable e, sonradan e, scope'dan çıktığı da itir. Onu daha istifade edebilirsiniz. Mesela <coughs> burada e, bir sade misal for loop'unda. Ben int i-ni e for loop içinde define etmişəm. Mən yerinə qayıdıb burada i-ni e məsələn ona set etmək istəsəm bu mənə error verəcək. Çünki mən i-ni e yalnız bu skopun içinde define etmişəm və i e, yalnız bu iki skopkanın içində doğrudur. Lakin mən e int e i burada yox. Burada define etsəm i-ni e burada sıfır set etsəm Yeniden mən burada i-ni e ona set edə bilərəm və bu mənə heç bir error verməyəcək. Çünki int i e, artıq bu skopkaların yox, yəni bu skopun yox. bu iki skopun, yəni int main skoplarının içinə təyin olunur. A və bununla bitdik. While loopun içində isə onu elə etməyiniz məsləhət görülür. Yəni while loopun xaricinə dəfə etmək məsləhət olunur. Burada inanmıram bu belə bu nümunəsinin çünki o dəyişən bir şeydir və hər skopdan çıxdıqda da siz bir şey edə bilərsiniz. Ona görə də yəni belə etməyiniz daha e, e, düzgündür və daha doğrusu düzgündür. Və for while loopunun içərisində ə bu şərt ödəndikcə, yəni bu true olduqca həmin counter ekranı çıxadacaq, yəni 0 çıxadacaq, sonra counter artıracaq, edəcək 1, gələcək təzədən yoxlayacaq. hə olacaq 10. Yəni yenə ə, qısaca bunu ə, göstərim, nümayiş kimi olsun. Mən F5-i basıram. 3 də nə va üçün göstərəcəyəm və qalanı ümidvaram aydın olacaq. Məsələn gəldi, burada vurdu, dayandı. Yəni qədə da balaca göstərir, bilmirəm. Çox balaca göstərir, amma bilmirəm. While loop burada ə, counter qiyməti 0-dır. Next edirəm. Counter plus plus oldu. Bu xətt hələ execute olmayıb, gördünüz kimi. Ə, sarı üstündədir. Mən next etdikdə o execute olur. Counter oldu 1 və gəlir burada şərti yoxlayır. Mən bu şərti üstünə götürdükdə, necə göstermek için bir üstü de Bu şartın kıymeti olur e, true. Çünkü bir ondan küçüktür. True diyene while devam edir. Yine counter ekrana çıxardır. Baksağ ikranda, counter ekranda counter ekrana çıxıb bir. Ve counter yeniden kıymeti artırıldı. Next etdik. Bu execute olduğunda 2 oldu ve keçdi bura. Counter burada ondan yine küçüktü 2. Yine next etdik. Bu devam edecek. Ta ki yine ben burada e, break'i buraya koyayım. Koyabilir miyim? Niye görürsem. Aa axırı götür batır. O zaman menev mene, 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 acı hatta orada olmadı. Ben burada devam etmeye bastım. Loop tamamlandı. Counter 10'a beraber oldu. Ve counter sonunda 10'a beraber olduğundan sonra bu false olduğu için loop özünü attı. Yani loop break oldu. Ə ümumi qrav wal ilə bağlı hər şey aitdir, çünki bu sadə hissəsi idi. İndi bir nə şey mürəkkəb hissəsinə keçəcəyik. Ə uh -huh. walopdan sonra walopun özünün e, mürəkkəb bir dövrə istifadəsini görəcəyik. Çünki walopla bağlı 700 sənə var, artıq walop istifadəsinə görsənəcək. Dan yəni, belə bir şey deyək. Bizim bir qutumuz var və onun tutumu qapasisi ilmiyə bərabərdir. Və qutunun doğru dolu olub olmadığını göstərmək üçün biz bir real bu da istifadə edirik adına qoyaq is full. Əgər qutu doludursa is full set olacaq, e, boşdursa is full olacaq false. Əgər qutu doludursa is full olacaq true. Biz baxdıq false-a, çünki qutumuz boşdur. Və qutunun içinə atdığımız obyektləri objects variable-ın içində saxlayaq, qoyaq 0, yəni obyektlərin sayını. Bizim 0 obyektimiz var. Və burada belə bir şərt vermişəm. Nə qədər ki, bu nidadır? Nidanın mənası deyil deməkdir. Nə qədər ki full deyil. While is not full. Bu kod execute olusun. Burada yoxlayır if <coughs> objects equals box capacity. Yəni obyektlərin sayı kutunun ə, həcminə bərabərdir, bərabərdirsə, fullu true et. Yox, əgər bərabər deyilsə, bu if icra olunmayacaq. Bura else-də yaza bilərəm, yazmaya da bilərəm. Yəni fərqi yoxdur. Onsuz da if icra olunmasa, ə, olunsa da keçəcək obyektin plus-plus edəcək. Yəni else yazarkı obyekti daha artıq artırmıraq. Bura else yazdım. else objects++ Aa, objects++ oldu və bu davam edəcək x8 olmağa. Və bu pox capacity objectdə paralel olduqdan sonra is full true olacaq. Hə, true olduqdan sonra bu bir artmayacaq və keçəcək while is full true olduğuna görə. Bunu inkar etdikdə false olacaq və bu false olduğuna görə while loop qırılacaq. Um, və bir sonunda əgər bunu gütsək, yəni necə işlədiyinə baxmasaq desək, daha sonra breakpoint qoymaq istəyirsiniz ki, Kodun line by line üstündən keçəcəyik bu. Atayanda bu capacity 20 idi, is full false dey, object 0 idi. Gəlin 20-ni eləyə sadəcə 3 Hımsa olmaq üçün 3-ə çatdıqda o dəyənməlidir. False-un daxilində um, counter 0 idi. Biz getdik capacity bərabərə eləyə birbaşa atdandı object-i artırmağa. Artırdı, qayıtdı, object oldu 1. Yenidən keçdik. Yenə bərabər deyil. Burdan dolanacaq. Yəni gəldə object list boşbasa və nə qədər dolu deyil. Yəni yoxlayır. is full false qalıb yenə true olmayıb. Yəni bura keçmədik. Yenidən yoxlayır. Object say kapasiteyə bərabər deyil. Böyükdür 1 2-dir. Yenidən dolanacaq bura. Object-i artıracaq və yenidən yoxlayacaq true deyil və sonuncu dəfə artıq object sayı 3 olub. Yəni burada artılıb 3 oldu. Yəni bu yoxladı ə e, bu ki yenə fastı və qaydır bura. Artıq burada yoxlayır ki, capacity object 3-dür. Box capacity 3-dür. is full true-ya set edir. və yenidən qaydır burada true-dur deyənə. Bur artıq fast olacaq və while loop break oldu, geldi axıra. Qısaca, yəni e, burada belə işləyir və e, sadəcə özümüz bura da break yaza bilərdik. Əminiksə bu bitəcək. Yəni bura break yazmaq və yazmamağın heç bir mənası Ə, fərqi fərqdə halda da fərqi yoxdur. Lakin burada yəni break yazsaq belə, yəni düzgün haldır. is full turudur və artıq turudursa niyə qaytarıb burada yoxlasın? Elə burada while loopu break eləsin. Yəni eyni nəticəni verəcək. Break pointlərin hamısını yığışdırıb kod ekse kit eləsə, ə, yenə qayıdıb sıx sıxla execute olacaq. Sadəcə ist is fullu bayraq çıxartdım, əyb yox. Ə, burada bir də system pause yazmalı idim. biz də while we continue indi isə for loop-muşdulluq kimi continue val onun içində keçir. Bunu istifadə edə bilərik. Və mən burada sadə bir example göstərmişəm. Yəni burada bizə bir-bir rəqəmləri çıxatacaq. C artı artar C-ni çıxartacaq bayra bizim üçün C out. Əgər C-nin qiyməti 6-ya bərabərdirsə continue edəcək. Yəni C=6 olduqda bayaq göstərdiyim kimi continuous term execute olacaq və bu kod line-la bu line icra olunmayacaq, təzədən qaydalacaq bura while-da condition yoxlayacaq, yenidən davam edəcək. Yəni C=6 olduqda buradan dolanacaq. Gəlin C-ni daha doğrusu 2-yə e, bərabər qoyaq və bunu canlı müşahidə edək. Ha F5-ə bastım. C2'dir. Mən next edirəm. Daha doğrusu yoxladı ki C2'dir yoxsa yox. Next edirəm. c C, C'nin ekranı çıxardı. C++ artırdı. Bu C++ yəni ifadədir. C, c variable onu qeymətini artırır. Və çıxdı yuxarı. C ondan kiçikdir. Düzdür. Birdir. Yenə yoxluyur. C 2'dir mi? Yox. Değil. Keçdi. Execute etdi. Etdi. Yəni çıxdı yuxarı. fikirləsəniz artıq 0-la bir ekrana çıxıb və bu artıq C1 dəyər artıqdan sonra qiyməti 2-yə bərabər oldu burada gördünüz kimi. C-nin qiyməti 2-dir. Və bu şərtdə yoxlayır ki, C 2-yə də həqiqətənə bərabərdir və bu true çıxır. Bu true çıxandan sonra if statement-in içinə keçir, yəni continue keçir. Keçdik continue-a. Continue execute olunduqdan sonra artıq bu 2 xətt execute olunmur. Yəni bu sarı line hopanacaq while-ın üstünə. Mən next etsəm gəldi while-ın üstünə. Və yenidən Continue edirəm. Niye artmadı? A, bu sonsuza kim gelecek? Bu infinite loopdur. Çünkü ben burada bir hata bırakmıştım. Daha doğrusu. Daha doğrusu. Ama yaxşı olur demonstrasiya edelim. burada yazmalıydım. Aa, ve gördüğünüz gibi devam edecek. Artmayacak. Bu o kadar gelecek. Yani bunu continue bassam burada. Bunu götürsem buradan. E, infiniteye kadar geleceği bu. Buna deyilir infinite loop. While ondan ehtiyatlı olmağı lazımdır ki condition condition while loopun içində həll olunur. Yəni yoxlamalar və artmalar incrementin özü. Condition yuxarıda yoxlan, increment içəridə həll olunur. While loopunda yəni belə xətalar etmək olmaz. Elə yəni, bu xətanın özü də yəni bir demonstration oldu ki, mən burdan bunu götürüb buna klikləsəm bu kod davamlı olaraq icra olunur. Baxın görə icra olunur. Ekranə heç bir şey çıxmır, amma arxada kod icra olunur. Mən bunu task managerdən açıb baxsam VS yes, Code'un içində o kod getməlidir. VS yes, Code. While that exe. Görürüz, execute olur. CPU'nun 5 tam olduğu faizinden istifadə edir. Daha doğrusu 5 faizlinden. Bunu oradan entasla edə bilərsiniz. Oradan bağlı edə bilərsiniz. Və e, continuous statement'ini və bunu düzeltmek üçün continuous statement'indən qabaq C++ əlavə edirəm. Breakpoint siz devam etsəm. Yəni debugging breakpoint. Görəndiniz kimi 0 1 3 4 sadəcə 2 yoxdur burada. 2-nin ortasında 2 yoxdur. 2-ni skip edib 2 olduqda sinni artırıb lakin ekran çıxartmır. Um continue burdakı implementationa bağlı bir sualınız yoxdursa keçək üstündən yox ayır varsa onu da deyəsə edim. Bacardığım qədər. və bir dənə şey axırıncı mövzu qaldı xırdır da do while loop və do while loopun for loopundan fərqi nədir? Sadəcə while loopunun özünün bir blok diaqramını göstərmək istərdim. While loopun blok diaqramında condition yoxlanılır. Əgər doğrudusa, kod bloku icra olunur. Kondisi false-dsa kod sona çatdı, yəni scopeun sonuna gedir və ə, ramalod olunmuş, yəni main entry point-dan ramalod olunmuş digər kod line-lar main function içində CPU-a ötürülür və execute olmağa başlayır. Ə, istəyirəm burada tez keçdirə. Və burada do while loop-nu nə etdinə nəzər salaq. Do while loop-un while loop-dan fərqi nədir? Var, məsələn, belə bir example-la göz ataq. Buna fikir verməyək, bu hissəyə baxaq. Burada ə, bir rəqəmimiz var 789 və bizim i x table kimi bir ə, example də bu, yəni double while loop-unun counter kimi bir belə bu çıxarmışam ə, burada 0-a bərabərdir və while loop-u execute etməyə davam edəcək. Nə qədər ki həmin bu number-ın, yəni 789-un 200-ə olan nisbəti, yəni integer integer-a bizə integer verəcək. 10-dan böyükdür. Aydınlıq 749-u 200-ə böləndə alınan tam hissə 3-dür. O 10-dan böyük deyil. 10-dan kiçikdir. Və 10-dan kiçik olduğu üçün bu kod heç execute olmayacaq. Əgər execute olsaydı burada çıxacaqdı. while-ın xəbəri EXW, yəni while XW-lüyə ex qədər execute olub. Eee bir dəfə olsa bu artacaq XW, bir dəfə burada çıxacaq. Məsələn biz istəyirik ki ilk dəfə bu ekrana çıxsın, lakin əgər sonralarda bu şərt ödənmirsə, daha ekrana print olmasın. Ona görə biz spesifik loop olan do while loop-nı istifadə edirik. Bu işinizə yararlı ola bilər, amma müxtəlif implementation-lardan siz while loop-un özündən də istədiyinizi ala bilərsiniz. Amma əgər yox, sadəcə general bir dinamik kod yazmaq istəyirsinizsə Yəni if ilə yox, do ilə istifadə edə bilərsiz. Do ilə nə edəcəyisiz? Yəni e, yazırıq do və eyni şərt. Yoxlama isə axırda gedir. Burada while əvvələ yazırıq və skop açırıq, skopun içinə yazırıq və burada isə bu skopun içinə yazırıq do-dan sonra, lakin şərti sonra yoxlayırıq. Bu götürür, namı 200-ə bölür, i-ksi artırır və i-ksi ekrana çıxardır. Çünki bunu çıxartmamaq üçün heç bir şərt yoxdur. Və sonra gəlir şərti yoxlayır. Əgər düzgündüsə yenidən gedir tuya. Nə qədər while it's true do this mənasıdır. Nə qədər ki bu düzgündür, bunu et. Bu edilən hissə də baxın budur. Məsələn mən burada F5-i bassam, yəni kodu ekseküte versəm, burada while while haqqında heç bir şey çıxmadı, sadəcə do while-ın execute olduğunu çıxdı. Do while-ın execute olduğunu bir də göstərdi. While-ın execution ilə bağlı heç bir şey yoxdur, çünki artıq bu şərt ödənmir və why olmuyor. Do while şərtin while-ın düzgün olmamasından asılı olur. Mərak, ən azı bir dəfə execute olunmağını təmin edir. While condition isə sonra yoxlanılır. Bununla um, da bağlı sualınız varsa buyurun, yoxdursa artıq uh, bu mövzu bitdi. Looplarla bağlı Ə gələn mövzumuzda biz introduction olduqlar. Bu dərslərdə biz öyrəcəyik linear arrays və character arraysə, massivlərə, bütün ədəd istoriçə və onların aspektlərinə, C-də necə tətbiq olunduqlarına və marağolarsa onların computer scientific aspektlərinə. Ə əgər heç bir sualınız yoxdursa bununla bağlı biz artıq sonlandıraraq sessiyanı. Yox, əgər sualınız varsa buyurun. Ə, nə qədər ki canlı yayındayıq, yəni imkanınız var, soruşun. Ə, for ilə while fərqi nə idi? Ə, for loop-un strukturasına baxsaq, gəl onda bir kodunu göstərəm. İkisi də loopdur. İkisi də sizə lazım olan işi ə, ə, icra edir. Sadəcə for loop-un def definition-ında, yazılışında siz variable-ı, şərti, və increment operatori forun içində define edirsiniz. Yəni yazdığınız bütün şərt və ə, sayıcı operator və onun artılması bu xəttin üstündə gedir. Lakin while loop-da isə siz sadəcə şərti, yəni şə şərtin özünü while loop-un içində verirsiniz. Artırma və variable definition variable definition xaricdə, artırma, azaltma və yaxud dəyişmə əməliyyatı isə while loop-un içində gedir. Belə bir halla qarşılaşa bilirsiz. Object-oriented programmingdə görəcəyiniz, heç burada artırma ehtiyac olmayə bilər. Məsələn, real life application-da, məsələn, belə bir şey deyək, müştəri ə, hər vaxt sayır, counter sayır və müştəri hər hansı bir yerdə öz akkauntunu nən filan qədər pul çəkir. Əgər müştərinin while ə, o deyir proses gedir, müştərinin akkauntundan çəkdiği pul əgər filan qiymətən azdırsa, onda həmin müştəriliyin blokadı, yəni orada yazırsınız while uh, customer um, uh, has enough funds. Onun içində bir də nə condition də. O condition artıq counterdan yox, hələsə bir physical counterdan, time counterdan asılı olur. Və Windows application-ın özlərinin işləmə sxeminə baxsaq, məsələn, OpenGL, yəni uh, Open Graphics Library open source bir uh, distributiondur. Orda yazılan pəncərələr, um, yəni orada yazılan pəncərələr executionda GLFW adlı bir onun librarysi var hansı ki windowların çıxmasını təmin edir. Orada görəcəksiniz windowun ekranda qalmağı üçün əgər baxsanız və yaxud gələcəkdə maraqlansanız görəcəksiniz ki, ekranı tutmaq üçün ə, while loopuna istifadə olunur. Amma while loopun şərti isə ə, hər hansı bir action-dan asılı, yəni sizin ekranın qıbrasındakı X düyməsinə basmağınızdan Yəni düz isə while x is not clicked üzdə qaldı. Üzdə onun arxa ə, implementation, arxa tətbiqi, arxa fonu biraz başqa cürdü, lakin ə, ümumiyyətlə while loopun içəsinə elə gəlir. Yəni sizə sadəcə şərtli isə sayıcı və ya xud defined bir value başqa şeydən asılırsa, yoxdursa və ya hər hansı bir obyektin içindən gəlirsə, onda yəni sizin while loopuna istifadə etməyiniz məstətdir. Nəinki içində counteri saxlayan for loopuna Ə ümidvaram suallarınız artıq bitib çünki eşkimə səs bir də ala verir sayib sual verdi. Uh, thank you lot Mr. Rəşad Mahmudov. Thank you to. Ə um, əgər suallarınız yoxdursa biz artıq sağolaşa bilərik. Ümidvaram hər şey aydın oldu. Ə, hamınıza sizə uğurlar arzulayıram. Həm də hamımızda imtahanlar də gəlir. Ya var adına əksər bəlkə də əksər uşaqlar burada paspas olsunlar imtahan verəcəklər. Ə, və növbəti sessiyamız 1-ci gün saat 7-də olacaq. Ümidvaram Yusif də orada mənimlə biri də olacaq, prezent edəcək. Ə, hamınıza təşəkkür edirəm. Yeganə görüşdəyə qədər uğurlar. Sağ ol.